For sure, dude. Fevralın 13-də Bakı Apellyasiya Məhkəməsi Məmməd İbrahim barəsində Cinayət Məcəlləsinin 317.2.1-ci maddəsi məhkum edilməsinə dair Bakı Şəhər Suraxanı rayon Məhkəməsinin 10 yanvar 2019-cu il tarixli hökmündən verilən apellyasiya şikayətinə baxıb. Müdafiə tərəfi bəraət istəsə də şikayət qismən təmin olunub. Belə ki, Məmməd İbrahimə təyin olunmuş 5 ay 22 gün azadlıqdan məhrum etmə cəzası azaldılaraq faktiki həbsdə yatdığı günlə əvəz olunub və o həbsdən azad edilib. Məmməd İbrahimin vəkili Cavad Cavadov bəraət alınması üçün hüquqi müdafiə addımlarını davam etdirəcəyini deyib. Bu gün məhkəməyə gələndə gözləyirdinizmi azadlığa çıxacağınızı? Belə bir şey bilirdinizmi nəsə? Hiss eləmişdim. Yəni hiss eləmişdim bu hərəkətlərdən məhkəməyə gələndə hiss eləmişdim ki, yəqin ki, bugün qalan bir ayı şərtində mən fikirləşim, yəni şərtində. Amma mən bəraət yox niyyətlə verirəm, mən bəraət gözləyirəm. Tam bəraət. Çünki bu iş elə bir işdir ki, heç bir sürdəli sürdə olmadan sırf belə necə deyə bilər. Bunun bilə Rusya işləri, naqlı hərəkətlər, çox bir hansısına, 100% hansısına bu işi gördülər. Heç bir şey yoxdur. Ləkən də gözüm almışdı, iki dərə qatılmışdı. Ona görə də bəraq gözlüyüm, bilim ki, bəşə bəraq tutana var, bir balaca xəcalət çəkələr, bəraq verir, o da olmadı. Çünki təmin edilsin deyəndə dedim, yəni biz bəraq istəmişdik, yəni ki, şəhər təmin edilsin deyə bəraq edəcəkdir. Amma dedi, işindən qismən təmin edilsin deməli idi, dedi, təmin edilsin. O görə deyə mən şəhərsini bəraq edəcək, dedi, sonra dedi, 4 ayın 6 günə yerləməsin. Məhkəmə zamanı azad olsun. Həbsxanada ümumi durum necədir? Yəni, məlumatlar necə alırsınız, məlumatı çatırmı sizə? Hansı yolla gəlir? Hər bir yolla, hər. Onu necə deyərlər, istəyir. İşçilər vardır ki, bir də görürüm ki, mən baxır, hiss edirəm ki, bunda məlumat var. Axşam olan məlumatı telefona çıxardım, sənə gəlməsən, bir də gəldi, səhər deyəcəm, dünən filan şey oldu, filan oldu, dünən filan kəs filan yazdı. İşçilər arasında çox belə, indi deyəm sonra ya, az çəkmədəm, indi yenə də onlardan siz onlar ki, çoxlarına iş olmazsın demək, amma yəni var idi işçi işçilərdir. Hamısı, demək 90%-nin işçilər olan isə baxmayaraq ki, amma onların əziyyətləri, o işçilərin, o nəzarətçilərin çox əziyyətləri var. Çox həddən artıq bu işləri ağırdı onların. Soğan işləmək cinayətkar da var arasında və günahsız da olsa da cinayətkar. Onların işləri çox, onların işi çox ağırdır. Aldıqları cüzdür də bir maaş. 3-cü maaş, 4-cü maaş. Buna görə də əlbəttə ki, onlar da narazı bir qüvvətdirlər. Onlar da narazı istəyirlər. Çox, çox narazı istəyirlər. Heç kimi görmədim ki, deyək ki, Gürcüm hökumət. Qabaq deyilirdi, qabaq. Məsəl üçün, mərkəzi oranın tibb hissəsinə gedəndə mərkəzi xəstəxanası var, prevensiyanın. Orada mən bir şeyə çevindim, bir kişiyə məhkəlam. Həmişə mən ehlim deyil. Bir söz işlədirdim cəmaat, cəmədə. Bir söz yazmışdır, onların yaydıqları öz sözlərdir. Məsəl üçün, yayırlar ki, bunları yıxmaq olmaz. Bunlar deyir ki, bunlar artıq cəmaat 10 nəfərdən 7-si deyir ki, bunların sonuna az qalır. İndi gərək anlasınlar da, bax, Məmməd bəy heç bir şeydən həbs elədilər. 3 il. Heç bir şeydən, hamımız bilirsiniz də, bu şərə düşmüşdür. Sonra əlavə olaraq ikinci cinayətçi, yenə tam əsasız şəkildə. Məmməd bəy nə o birinci 3 illik müddət dəyişən deyildi, nə ikinci o 5 aylıq müddət dəyişən deyildi. Allah eləməmiş, hətta əminliklə özündən soruşmamış deyirəm, laf üçüncü bir müddət olsa da yenə dəyişən deyildi. Və ümumiyyətlə bu yola çıxan əqidəli insanların hamısına bu xasdır. Görün. İndi bu hökumət bundan nəhayət anlamalıdır ki, bax, nə qazanırsan? Xalq cəbhəsinin rəyyət heyətinin 600 mini həbs edəmsən. Kütövbükdə 16 nəfər funksionerimiz həbsdə. Xalq cəbhəsi daha mübarizə aparmır, daha da yaxşı aparır. Bir tutulanın yerinə 5 nəfər qoşulur. Xalq cəbhəsinin, Milli Şuranın, Azərbaycan müxalifətinin, Azərbaycan xalqının mübarizəsi bundan dayanır, dayanmır. Bu adamlar artıq dönüb indiyə qədər haqq dediklərinə nə haqq deyirlər, ağa qara deyirlər, yox, onu da eləmirlər. Bəs o zaman bu həbslərlə ölkəni bütün dünyada rüsva eləməyin mənası nə oldu? Nə oldu? Nə qazandınız? Ona görə də hesab edirəm ki, indi hökumət də nəhayət anlamalıdır.
bu siyasi məhbus məsələsi rejimə ancaq neqativ gəlir. Ölkəni rüsva edir bütün dünyada, xalqın içində hiddəti artırır, narazılığı artırır, hakimiyyətin özünü mənəvi cəhətdən gözdən salır, bir anti-insani hərəkət edən, rəqabət qabiliyyəti olmayan, müasir dünya ilə ayaqlaşmayan bir hakimiyyət kimi təqdim edir, elədir. Və praktikdə nəticəsi yoxdur, istədikləri nəticəni də əldə edə bilmirlər. Əgər istədikləri nəticəni əldə eləsəydilər, yenə də fikirləşmək olardı ki, burada bir rasional, pragmatik bir şey var ki, həbs edirlər, adamları hiddətləndirirlər, amma heç olmasa nəyinsə qabağını alırlar, ala bilmirlər axı. 26 yanvarda niyə mitingə razılıq verməyə qorxdular? Bu qədər içəridə adam vardı, əlavə olaraq da 34 nəfər də bu kampaniyada həbs edilmişlər, 36 oldu da. İndi 36 nəfər. Niyə bəs qorxdular 26 yanvarda? Çünki artıq millət oyanıb, millət haqqını tələb eləyir və 16 nəfərlə də, 36 nəfərlə də, 52 nəfərlə də, lap 102 nəfərlə də, 200 nəfərlə də onların həbsi ilə bu milləti artıq durdurmaq mümkün deyil. Ona görə də arzu edək ki, bu xoş başlanğıc yeni bir mərhələ başlasın. Tezliklə obri dostlarımızın da azadlıqda görmək istəyirik. Hökumət də narahat olmasın, heç bir kompleksə girməsin. Heç kim deməyəcək ki, burdan hər kəsə də səslənirəm. Hökumətin bu addımına hər hansı bir qorxu filan kimi də təqdimat vermək lazım deyil. Nəhayət, əgər uzun illərdən sonra bir ağıllı iş görürlərsə, biz də deyək ki, davamı gəlsin. Bax, belə də deyirik. Əgər indi burdan indi hökumətə də səslənirəm, heç bir kompleksə girmədən, ki, elə hesab eləməyən ki, nə qədər zalim olsanız o qədər yaxşıdır. Əksinə, nə qədər zalim olsanız xalqdan o qədər çox uzaq olursunuz, xalq o qədər çox qəzəbli olur. Bu zalimlığı, zülmü azaltmaq lazımdır, xalqa doğru addım atmaq lazımdır. O biri siyasi məhbus dostlarımızı gözləyirik, işgəncələrin durdurulmasını gözləyirik. Ölkənin gerçəkdən də, sözdə yox, gerçəkdən də müasir bir dövlətə çevrilməsini gözləyirik. Məmməd bəyin də xalq cəbhəsinə böyük bir təkan verəcəyini gözləyirik. İndi yolda gələndə Faiq bəy deyir ki, indi yəqin artıq Nərimanov rayonu, Suraxanını, Xətayini, başqa bizim Binəqədi aparıcı rayonlarımızı da keçəcək artıq. Məmməd bəy gəlib. Məmməd bəy gələn kimi tapışırıq verəcək. Zəmin yaradıram da.